Koronavirusun yayılması ilə əlaqədar Bakı sakinləri arasında qoruyucu maskalara tələbat gündən-günə artır. Nəticədə paytaxtda apteklərdə maska qıtlığı yaşanır. Bu, reportun Bakıda yerləşən bir neçə aptekdə apardığı araşdırmadan məlum olub. Əczacılar sorğumuza cavab olaraq satışda maska qalmadığını bildiriblər. Məlum olub ki, bəzi apteklərə gün aşırı, bəzilərinə isə 2-3 gündən bir 50 ədəd maska verilir. Lakin verilən maskaların hamısı dərhal satılır. Paytaxtda apteklərdə maska qıtlığı yaşanır. Hətta özümüz üçün də bir neçə aptekdən maraqlansaq da maska tapa bilməmişik. Əczacılar apteklərdə maskaların bitdiyini bildirirlər. Maska satışı ilə bağlı aptekdə vəziyyət necədir? Hal-hazırda maska var mı? Ümumiyyətlə alıcıların tələbatı necədir? Maska satışı ilə bağlı tələbat hər gün olur. Yəni bu demək olar ki, arası kəsilmədən baş verir. Hər gün alırıq. Bir 50 dənə alırıq. Heç 2 dəqiqə çəkmir, qutarır. Yəni tələbat çoxdur deyə hamı alır. Satışı indiyə qədər 20 qəpikdən olub. İndi bu gün gələn mal neçəyə gəlsə o qiymətə də olacaq. Yəni bitib deyə göndərsinlər, belə bir şey uyub hal-hazırda eləyə bilmirik. Çünki onsuz da tələbat var. Yəni əllərində olanda göndərirlər mütləq. 2 dənədən artıq vermirik bir adama. Yəni çalışırıq ki, hamıya çatsın. Belə 50 dənə. 50 dənədən artıq gəlmir. Maska depo bizə 50 dənə gün ərzində, 40 dənə, 50 dənə o da elə gələn kimi satırıq, su qutardı, getdi. Bundan başqa heç nə. Cəmatın da bugün tələbatı spirtdir, bir də maskadır, yoxdur. Hər gün gəlir, 50 dənə gəlir. Bir saat ərzində satılır, qutarır. 2-2 veririk, 3-3 veririk. Maskalar gəlmir demək olar ki, 3 gündən bir depodan gəlir, o da məhdud sayda gəlir, cəmi 50 ədəd, o da ancaq öz personalımıza kifayət eləyir, bəs eləyir. Maskalar da yəni, bildiyiniz kimi 2 saatdan, 3 saatdan bir dəyişilir, ona görə heç öz, demək olar ki, öz personalımıza da bəs eləmir, kifayət eləmir. Soruşurlar, narazıcılarını da bildirirlər, tez-tez müştərilər şikayət edirlər, bildirirlər ki, yəni niyə yoxdur? Əldə etmək istəyirlər, amma alınmır.